Sence mənə bütün cinayət kəfərmi müdafiə eləyir? Ayın 19-u mənim evimi başıma uçurdublar. Bütün məhkəmələr quldurları müdafiə eləyir. Mən haqlı olduğum yerdə 6 aydır küçələrdə qalmışam. Balam xəstə, əlil evladım küçələrdə qalır. Haqqın ədalətin bərpa olunmasını... Haqqın ədalətin bərpa olunmasını istəyirəm. Nərmanov rayonu. Özüm sənanı 65 nömrəli evdə. Pilot layihə altında sökürdülər. 2 il yarım bundan qabaq mən razılaşmamışam. Hansı tikinti şirkətidir? Spark. Əvvəl Evrostroy olub. Güya Evrostroy adında müqavilə bağladılar. 55 ailəni çıxartdılar. Mən etiraz elədim. Mən etiraz elədim. Razılıq vermədim ona görə ki, mənə təmin eləmədi onların. Mənim 2 metrə padvalım var evimin altında. Tamam, boş boşuna danışırsan. Bunlar verir. Həyat. Həyat elədim. Əsas tələbiniz nədir? Əsas tələbim odur ki, qanunsuz olaraq əgər məhkəmə udubsa, məhkəmənin icrası ilə mənim evimdən çıxartmalıydılar. Gecə saat 11-də yatdığım yerdə 6-7 nəfər ailə üzvümü, bir əli uşağımı banditlər gəlib sürtdüyüb bizi qanımızı qaltan edib. Harada yaşıyorsunuz? Nərimanov, Mövsüm Zənanı 65-də. At familiyamızı deyin. Həsənova Almaz Əzdağa qızı. Yoldaşım Həsənova Asif İbrahim oğlu. Bir əlin evladım, 5 də uşağım. Hamımızı bir də nəvəmi qonşular çıxartdı evin daşlarının altına. Qonşular qaçırmasaydı mənim babalarım tələf olmuşdur. 35 illik əməyim qaldı torbağın altında. 3 qızımın cəhizi qaldı torbağın altında. Mən onları haram pullardan almamışdım. Mən əlin babama toya hazırlaşırdım. Hanım, tikinti şirkətinin adını bir də deyin. Spark şirkəti. Spark adı altında indi tikinti gedir. Amma Evrostroy müqavilə bağlayıb. 2 illər bundan qabaq. Qarabağda savaşan bizdən idi axı. Hə? Niyə kömək eləmişsin? Sonuç tələbimiz nədir? Tələbimiz sənlərə qarşı haqsızdır. İcraçını dəyişsin, məhkəmələr dəyişsin. Nəyə görə? Yəni nədir? Hamısı rüşvət alır. Fakt var konkret? Var. Və səs yazıları var, görüntüləri var. Hamısı var. Gördüyünüz kimi polis presiyasına təzyiq edir. Bəhanə axtarırlar. Ki çəkməyək, ad familiya bilməyək, kimi tuturlar bilməyək. Dün medianın nümayəndələrinin hamısına təzyiq görsədik. Hamısı təzyiq Gəlmədilər. Mənə aldatdılar ki, hamımız bir yerdə sözümüzü deyəcəyik. Amma yenə də, mən tək qoydular.